Azərbaycan Televiziyasının əməkdaşlarının TRT-dəki 2 həftəlik təcrübə proqramı bugün yekunlaşdı. Bu münasibətlə layihəyə dəstək verən Türk Əməkdaşlıq və Koordinasiya Agentliyi TİKA-da tədbir keçirildi. Toplantıda təlim və təcrübə mübadiləsi proqramlarının hər iki televiziya üçün böyük əhəmiyyət kəsb etdiyi vurğulandı. Layihə çərçivəsində Azərbaycan Televiziyasının 6 əməkdaşı, müxbiri, sosial media mütəxəssisi, rejissor, operator, işıqçı və montajçı 2 həftə ərzində Ankara'daki təlimlərdə iştirak edib. Bununla bağlı proqram iştirakçılarına sertifikatlar təqdim edildi. Burada bir çox təcrübələr topladıq, bir çox burada yeni dostlar qazandıq. Bir neçə studiyalarda olduq, burada baş verən proseslərlə yaxından tanış olduq, yerindəcə tanış olduq. Bunun üçün qardaş ölkə çox sağ olumuzu bildiririk. Faydalı oldu, biz bildiklərimizi qarşı tərəfə öyrətdik. Onlar bizə yeni təcrübələrini, donanımlarını, texnikalarını izah etdi. Qarşılıqlı bilik alış-verişi məncə daha yaxşı oldu. Biz buradan öyrəndiklərimizi gedib ASTV-də öz işimizə tədbiq edəcəyik. Məncə bu daha uğurlu olacaq. Tədbirdə TİKA-nın beynəlxalq dəstək və təcrübə mübadiləsi sahəsindəki fəaliyyəti haqqında da ətraflı məlumat verildi. Azərbaycanın media sahəsindəki proqramlardan ən fəal istifadə edən ölkə olduğu vurgulandı. TİKA ilə TRT işbirliyində 2017'den itibaren medya konusunda eğitim veriyoruz. Çok yoğun işbirliğimiz var. Bunun için de yaklaşık 700 kişi değişik ülkelerden, dost ve kardeş ülkelerden gelen 700 kişi eğitim gördü. Bunun için de sadece Azerbaycan 70 kişi geldi. O yüzden Azerbaycan bu eğitimde en çok faydalanan ülke olarak ön planda. Çok mutluyuz, çok sevinçliyiz. İnşallah bu medya eğitimi devam eder. Zaten daha öncesinde de biz 2 hafta Azerbaycan'da ASTV ile çalışmalar yapmıştık. Şimdi onun devamı olarak burada da hem sosyal medya kanalıyla ilgili hem yönetmenlerimizle hem kameramanlarımızla oldukça kapsamlı güzel bir çalışma yaptık. Bu çalışma çerçevesinde özellikle ASTV'nin belli konularda hani fikir alışverişi yapacağımız konuları özellikle belirledik ve önemli yollar da kat ettik aslında. Yalçın Tahiroğlu, Əfsanə Mehdiyeva, Azərbaycan Televiziyasının Türkiyə bürosu Ankara.